Nəqsiyyət əkə, müvəhli abunəçilər, sizlər üçün məhsus təyinləməkdə. Qaytub malumat verib ötəsəkə. 2017-ci il, kreskəz tozə, 90 min yürgən gəzi var. Çox qosu etdi. Nərxə neç bilə gəkə? Nərxə 11.700 qoz günət verəmişə. Sonra gələr telefonu. Sonra gələr telefonu mu? 97-li, 990-15-51. Rəhmət. Nəqsi üçəkən mənə avtomat qarubqa çıxol polinlər tozası yaxşıdan qoyulu gənəkən. Qızıq qarılar üçün marxamat. Qobik sonra gələr üçün İqəsi malumat verib ötədi. 2020-ci il 29 min yürgən toza. Qapaskələri yəm düşünmə gəl. Gəzi bu anlayıqa? Yox, yox, gəzi yox. Yine 9 milyon, hiç de zakırlanmayken. Türkiye maşini. Ne çıkıldı yaptınız? Bu 13.600 az gün ötü verilmiş. Cika arayında. İkinci başta mühendik. Rahmet olsun. Hürmetli aboneçiler, bana centramız var iken. Hazır iyi gelsin. Malumat verir bu tarzı. Malumat verir bu tarzı. Kreskəz toza. Tur pakalini gazı var. Navrutlar var, 17 yılı. 142 min yürgen. Bunu ne çıkıldı yapsak ya? 13.200'e az gün öt veririz. Telefon numarı zaten var. 95'lik 072-01-22. Rahmet, sağ olun. Bana centrağımız Utatan'ı hal ettiyken sallolları çıkıl polik avtomat karabuka. Karın nopka hamas köydeyken. Gazları var aka, tayyar halatda. Gazları güzel halatda. Bana yangi de, halatda. Numar kaçın oğlum? Patronlara mutlu güzel halatda turuptu. Motor açılmagan. Motor açılmagan. Rasxot yo'q. Rasxot yo'q.